Türkiyə-Azərbaycan birgə media platformasının ilk iclasında bildirildi ki, iki qardaş ölkənin kütləvi informasiya vasitələrinin bir-birinə inteqrasiya edərək hərəkət etməsi önəmlidir. Layihə xüsusilə rəqəmsal media platformalarındakı sistematik dezinformasiya və xarici mühitdən idarə olunan qara PR fəaliyyətləri ilə mübarizədə böyük bir addım kimi qiymətləndirildi. Forum çərçivəsində bugün keçirilən panellərdən biri Türk dünyasında sosial media və dezinformasiya ilə mübarizə mövzusunda idi. Türkiyənin bir sıra universitetlərinin müəllimləri sosial medianın insanlar üzərindəki təsirini, bunun qarşısının alınması yollarını müzakirə etdilər. Çıxışçılar heç bir nəzarətin olmadığı bu platformalarda islamofobiya, türkofobiya kimi bir sıra qərəzli faktorlarla üz-üzə olduğumuzu qeyd etdilər. Bildirildi ki, bu sosial medianın tərəfsiz olmadığının ən böyük nümunələrindən biridir. Həmçinin vurğulandı ki, mövcud bu nasarazlıq bəzi ölkələrdə siyasi balansın dəyişdirilməsinə də böyük təsir göstərir. Türk dövlətlərindən olan həmkarlarımız, özəlliklə də o sahənin mütəxəssisləri bu qənaət nədilər ki, biz özümüzü sığortalamalıyıq. Yəni, elə bir vəziyyətə düşməyək ki, sabah asılı vəziyyətdə olaq, ümumiyyətlə nə edə biləcəyimizdən məlumatımız olmasın. Ona görə də mən düşünürəm ki, bu cür müzakirələr nəticəsində gələcəyimiz qənaət növbəti mərhələdə alternativlər üzərində düşünmək və alternativ icraatları həyata keçirməkdir. Yəni, var bunun əslində işarətləri də, məsələn, Türkiyənin BIP sosial mediası var, geniş istifadə olunmasa da dünyada, amma var, mövcuddur. Yaxud da ki, Amerikadan, Avropadan, Qərbdən aslı olmayan tutaq ki, alternativlər var. Bu sırf hansısa bir akademisyenlərin və ya profesionalların bir yeri yığışıb, gəlib, öz fikirlərini bildirib dağılışacağı bir forum deyil. Burada biz artıq bir çözümləmə həm də mexanizminin işə düşəcəyini görürük və gözləyirik və eyni zamanda da praktik təkliflər. Türk dünyası olaraq gələcəyi qurğulama mövzusunda plenar iclasda çıxış edənlər isə Türk dünyasının gələcəyinin qurulması üçün xaricdən edilən təzyiqlərə qarşı alternativ, lakin ədalətli, mədəni, siyasi və iqtisadi ortaqlığın qurulmasının vacibliyini vurğuladılar. Qeyd edildi ki, bu birliyin ən gözəl nümunəsini Azərbaycanın vətən müharibəsi dövründə gördük. Cənab Prezident İlham Əliyevin qeyd etdiyi kimi, Qarabağ zəfəri tək Azərbaycan xalqının deyil, Türk dünyasının, milyonlarla Azərbaycanlının, bütün dünyada yaşayan soydaşlarımızın qələbəsi zəfəridir. Və bu zəfəri əldə etməklə Azərbaycan bütün dünyada sözün həqiqi mənasında yalnız öz gücünü deyil, Türk xalqlarının və Türk dövlətlərinin gücünü göstərdi və Türk xalqları tarixində yeni bir səhifə açdı. Məhz ona görə də belə bir önəmli tədbirdə Qarabağa aid ayrıca bir səhifənin yer alması, Qarabağa aid ayrıca bir panelin və yaxud da ayrıca bir müzakirə platformasının yer alması heç təsadüfi deyil. Və belə tədbirlərdə biz bir daha qazandığımız zəfərin önəmini, qlobal mahiyyətini, Türk xalqı və Türk xalq dövlətləri üçün önəmini daha yaxından anlayırıq, daha yaxından başa düşürük. Türk Şurasının media platformu başlayandan bitənə qədər ən çox və birinci dərəcəli mövzu Qarabağ zəfəri oldu. Elə bu media platformu Qarabağa həsr olunmuş mənim moderator olduğum oturumdan da başa çatdı. Həm Türkiyə Prezidentinin, həm Türkiyə İlətişim Başqanının, Anadolu Ajansının bütün xəbərlərində Qarabağ məsələsi əsas yer aldı. Qarabağ zəfəri Türk dünyasının zəfəri olaraq dəyərləndirildi. Türk dünyasının mediasının bir araya gəlməsi və öz həqiqətlərini birgə olaraq dünyaya çatdırılmasında böhran və ya müharibəni artıq gözləmək lazım deyil, bu strategiyaları tətbiq edərək biz birlikdə irəliləməliyik. Ümumiyyətlə, forumun bütün müzakirələrində Azərbaycanın Qarabağ zəfəri və onun bir çox sahədə, o cümlədən kommunikasiya, mediada Türk əmrəliyi kimi məsələlərdə yeni reallıqlar yaratması ana xətti idi. Elə tədbirin sonuncu panelinin birlikdən doğan zəfər, Qarabağ adlı sesiya olması da təsadüfi deyildi. İclasda çıxış edən Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin sədri Rövşən Məmmədov gələcək üçün planların həyata keçirilməsində bu forumun eləcə də medianın rolunu xüsusi qeyd etdi. Azərbaycan və Türkiyə prezidentlərinin rəhbərliyi altında iki qardaş ölkə arasındakı sıx əlaqələr, bu əlaqələrin bütün qurumların həmrəliyində özünü göstərməsi və bu birliyin mənəvi güc baxımından vacibliyi vurğulandı. Köklü keçmiş, güclü gələcək. Bu şüar İstanbulda keçirilən media forumunda təsadüfü seçilməyib. Köklü keçmişə malik olan Türkiyə dövlətlər güclü gələcəyin təmin edilməsi üçün media sahəsində də birgə əməkdaşlığın intensivləşməsini hədəfləyirlər.
bütün hedeflerimize çatmak dileğiyle Nimet Eşberli, Azerbaycan Televiziyasının Türkiye Bürosundan İstanbul.